bağlar. Cibinə nəsə qoyub girməz məlumdur. Ay, açılmır. Belə tutsa da cibinə. Belə. Ya bu absurd da cibində nəsə mən güya. Alsam onu dəsmalı verin. Ay, sağ ol. Hadi salma da, salma isarı. Belə, belə gir. Hə, elə gir, elə gir. Elə gir. Yox. Yəni, çalmışdım. Belə tut, belə tut. Nəsə, o qədər, amma qayıtmayan ram qaytararsınız, amma soyuqdan donmur. Qoca bu. Yaz, görürsən kim çağırırlar, hansı polis? Yox, belə... Bildiriş yazıblar belə. Onda baş polis çağırıb. Üstünə baxın da çağırış yerinə baxın. Onu bizə heç kəs deməyib, sadəcə bir bildiriş veriblər. Kimsə bizə yaxınlaşsın və aydınlıq versin, bir zəhmət olmasa. Sizin səsiniz eşidilmir demək olar. Bizi kim göndərir? Deməli, Bakı şəhər Nizami rayon polis idarəsi 25-ci polis bölməsi. Burada yazılır. Nizami rayon polis bölməsi. Nizami rayon polis idarəsi 25-ci polis bölməsi dəyisi imza edilmiş Hüseyin. O yazıb ki, siz deməli saat 4-dən 6-ya qədər Bakı şəhər baş polis idarəsinə dəvət olunursunuz. Onu siz istəyirsiniz, bir Elmir Hüseynovla dəqiqləşdirərdiniz. Nizami rayon 25-ci polis şöbəsinin rəisi. Onda belə çıxır ki, bu çağırış vərəqəsi bizə qanunsuz deyilir. Burada? Hə, yaxşı. İki nəfər əyləşir. Cibir xan nə deyilə? Deyir ki, burada yazılmalıdır ki, bizi hansı polis əməkdaşı gözləyir. Orada da yazılmadığına görə, yəni bu bir qeyri-müəyyən bir bildirişdir. Saxtadır bu? Xeyr, saxta deyil, sadəcə yəni, burada yazılmayıb və özləri də bilmirlər. Sarılıq qavul edən yoxdur. Yoxdur, açıqdır. Nəyə, yəni, bura çıxırlar. Yəqin bu şey olmaz da, polisin qaçmağı sayılmaz yəqin. Yox, qaçmağını gəldi, onlar bizdən qarşıqlar. Yox, yəqin bu hesab olunmayacaq da, polisin qarşıqlar. Buraqlandan sonra bu analog olmayan şeylər baş verir. Bu da onlardan biridir. Əvvəl çağırırlar, buraxmırlar, sonra indi çağırırlar, qəbul edirlər. Qəbul edəmirlər, nə deyirlər? Bilmirəm, kimsə deyir, sənət ümumiyyətlə sizə verilməməlidir, kimsə deyir, düzgün verilməyib, kimsə deyir. Təzə şey, təzə üsulu deyəsən də, əvvəllər çağırırdılar, buraxmırdılar, indi çağırırlar, qəbul eləmirlər. Gəlin, gedin, gəzməyə çağırırlar. Elə belə ziyarətə gəlmiş olarsan da həm də. Artıq deyə, bu cür gəliş istəmirdilər də yəqin ona görə. Belə gəliş lazım deyil, ona görə də lazım deyil. Kimlə görüşə bilir? Heç kimlə görüşmədi. Orada növbətçi polis var idi. Dedi ki, o deyir ki, gözlüyün gələrlər, amma məncə gözləməyin əhəmiyyəti yoxdur. Yəni çox gözləməyə əhəmiyyət yoxdur. Bura gəlməyə əziyyət verdilər.
Bir də yəqin orada gözlədim bir də əziyyət verməsilə. Çünki belə gəlişdən oraya buraxmayacaqlar. Buraxmağın onlar üçün heç bir əhəmiyyəti yoxdur. Bax, kağız ama yol pulu verməzdilər də. Yəni kağızı Nizami rayon. Nizami rayon polis tərəfi yazır. Amma orada yazır ki, baş polis dərsən çağırırlar. Növbəti də deyir ki, belə sonra vəkil zəng elədi, o da deyir ki, bəs avar elədilər. Nə bilim. Yəni hələlik gözləmək məsləhət görürlər. Bilmirəm, orada növbətlidir. İndi görək kimsə gələcək, gəlməyəcək. İndi polis dedi biraz gözləyin də. Qapıda duran polis başı söhbət elədi. Nə eləməyi planlaşdırırsınız buradan sonra? Yolsuzla ki sən qayıtsın. Bu təzə metoddur da. Yəni bayramın həbsdən sonra bayaq deyirəm, yəni analoq olmayan şeylər baş verir. Həbsdən çıxan adamı 15 gün sonra tuturlar. Sonra onun qarşısını almağa belə çalışırıq. Mən buna məcburam. Belə olmasa heç hoşuma mən də tutulacaqdım. Mən onu fikirləşirəm. Belədə də yəqin çağırmırlar. İndi bilmək çağıracaqlar, çağırmayacaqlar. Mən gözləyirəm ki, çağırmasınlar. Gözləyə burada, gəzdik, getdik. Pulsuz tur təşkil edəcək. Heç olmasa gəlib desinlər ki, daha get, yəni ki, şey. Bura kimi çağırırlar adamı, qabağa çıxıb salamlaşıb görüşüb eləsinlər. Bizi buraxmayacaqlarsa ora çağırmayacaq. Yəni məni qəbul eləməyəcəklərsə çağırmayacaqlar. Yəni nə güman edirsən, nə düşünürsən? Bundan sonra səni yolda tutmağa çalışacaqlar bayram kimi və polisə müqavimət göstərməkdə ittiham edəcəklər yoxsa? Hə, orada da yəqin də da növbəti nəsib qismət söhbətləri var. Praktikada belə şey əvvəl görmüşsünüz? Bilmirəm. İndi girək, kimsə gəlməlidir bizim, bizi qəbul etməlidir. Siz dedilər ki, gözləyin. Yaxınlaşdırmaq olmaz. Vəkil yox, anası ilə. Vəkil. Anası ilə deyir. Vəkilsiz necə olur? Vəkilsiz necə olmaşın zəhmət olmasa mən. Zübeyir xan, gəlin. Anası. Şura xala. Buranı boş saxlayın, xahiş edirəm. Kim nə çəkisə aparsa oradan çəksin. Aşağıdan boş. Xahiş edirəm, aşağıdan. Qapının ağzını boş saxlayın, xahiş edirəm. Sizə ki, girib çıxan əməkdaşlar, vətəndaşlar girib çıxa bilsin. Müəllim. Nəyə səsləmək istəyirsiniz? Tələb eləyirsiniz. Göstəriş belədir ki, anası İlyas İbrahimdir, də anası. Vəkilinə necə mane olursunuz? Niyə mane olursunuz? Göstəriş nədir onu görürsünüz. Aşağıdan çəkin. Bir də gecəcəyik. Deyildi ki, aşağıdan çəkin xanım. Çəkin, çəkin. Dişi yapamam aşağıdan. Qapının ağzını boş saxlayın. Hansı əsasın? İlyas İbrahimdir. Siz hansı əsasın? Göstəriş belədir. Göstəriş belədir. Çəkilişə mane olan yoxdur. Deyildi ki, durun hansı bilgisayar? Yox, buranı boş saxlamaq, heç bir şey olmaz. Aşağıdan çıxın. Tamam, yoxsa sən bir dənə zəhmət olsun aşağı. Orda nə qədər istəyirsən? Aşağıda oturmazsan. Sən burada mane olan yoxdur. Buranı şey eləmə, şey yaratma. Tamam. Nə zəhmət olmasa. Oradan çıxsın, çıxın. Yoxsa daxil deyil, bu qapını aç. Piyas İbrahimi kim qəbul edəcək içəridə? Kimdən görüşəcək? Heç kimin adı qeyd olunmayıb bildirişdə. Saxla qapını. Qapını niyə saxlayırsınız? Qapını görürsən, sizin icazəniz yoxdur qapıya girməyə. Girmirik, burada yanlışdır da. Yanlışdır. Yanlışı çəkin məndə. 50-ci maddə. Məkinə təmin edilir. Vəkil burada keçmək istəyir, onu buraxmırlar. Azərbaycan Respublikası Konstitusiyası icazə verir. Vəkil gözləyir, buraxacaqlar, buraxacaqlar. Masanın üstünə götürüb təsir edir. Buraxmasalar içəri girəcək.
Yoldakı vəkilsiz gələcəksən? Keçəcə vəkil də keçsə, keçin. İcazə verdilərmi vəkilin keçməsinə? Bəli, bəli, icazə verdilər. Qapının ağzını təmiz boşaldı, qapının ağzını əməkdaşlar. Keçin, keçin. Girəcək, keçin, vəkilsiz keçəcək. Girəcək. Keçəcək, vəkilsiz keçin. Uşaqlar, biraz tez, biraz tez uşaqlar. Telefonla zəhmət olmasın. Şimdi bu çoğun. Zəhmət olmasın, keçin xanım siz. Üstünüzdə mavi telefon, metal əşyə varsa qoyun. Keçin mənə zəhmət olsun telefon. Metal əşyəndən varsa qoyun, üstünüzdə səs eləməz. Bağlı bax, nəmçin? Keçin, bax, təyyət, bax, üstünün metal əşyəndən varsa. Şəxsiyyət təsikəmi sonra qoyun. Kimi gündələr? Aydın deyib, düşün. Gəlin. Zəhmət olmasa aşağı. Zəhmət olmasa aşağı çıxın, keçəsi maşın. Keçirəm, kim gəlməyəcək? Allah ilə, onu da keçirəm. Sən dözdən soracaqsınız. Aşağı çıxın, zəhmət. Bəs çayda həmə verilmişlər. Vəkilin gəlməməyi ilə, girməməyi ilə başlayan da kim vermişsiniz? Vəkil girmədi. Bizim bilər, gəlsin. Düşün aşağı. Zəhmət olmasa, düşün aşağı. Aşağı düşün zəhmət olmasa. Keçin, qapının ağzını boşaldın. Keç sol tərəfə. Qapının ağzını boşaldın. Keçdi, daha çəkdi zonu, keçdi də. O maşın ki, götürmürlər. Son olaraq onu bildirmək istəyirəm ki, Qiyas vəkili və anası ilə bir yerdə baş polis idarəsinə girdi. Biz burada gözləyirik. Olacağını hələ bilmirik. Sonuncu olaraq vəkilini əvvəl buraxmadılar. Sonradan Qiyasın təzyiqlərindən sonra icazə verdilər. İzləmədə qalın, hörmətlə.